Elhamdülillahi Rabbil alemin. Ve salatu ve selamu ala eşrefil enbiya vel mursalin ala nebine Muhammed ve ala alihi ve sahbihi ecma'in. Rabbimize şükürler olsun. Uca Allah'ın salamı, salavatı Peygamberimiz sallallahu aleyhi ve sellem, onun ehli beyti, əshabların üzerine olsun. Salih əməlin çətinliklərin aradan qalxmasında, bəlaların, fitnələrin dəf edilməsində, qəm, kədərin yüngülləşməsində, qəlblərin rahatlıq tapmasında çox böyük təsir və rolu vardır. Ona görə də müsəlman üzərində qəm, qüssə, dərd, kədər varsa, bir insanın sıxıntısı, xəstəliyi, yoxsulluğu və s. hər bir problem varsa, ona görə salih əməllər, namaz, oruc, Quran oxumaq, zikir, dua, sədəqə vermək, yaxşılıq etmək kimi bütün növlərinə mömin yerinə yetirməlidir. Xüsusilə də savabların qat-qat artdığı ibadət mövsümlərini dəyərləndirmək lazımdır ki, bəlkə Allah dərdlərimizi aradan qaldırar və bəlalardan bizi uzaq edər. Ona görə də insan bu həyat yolculuğunda çətinliklər, maniyələr, imtihanlar, müsibətlərlə dolu bir səfərdir. Dünya həyatı belədir. Bu yol üstündə Allahın buyruqlarına qarşı səhlənkarlıq edənlər var. Günah, itaətsizlik, sürüşmələr. Bütün bunların nəticəsində insan qəm, qüssə, narahatlıq, kədər, bütün səbəblər budur. Buna görə də insan həyatında baş verən bu pozuntular, onun səbəbi öz davranışlarda axtarmalıdır. Ona görə də xüsusən də qəm, kədəri aradan qaldıran, sıxıntını aradan qaldıran və duaların qəbul olunmasına səbəb olan ən böyük ibadətlər nədir? Allah Taala'nın savablarını artırdığı günlərdə onu daha çox etmək. Çünki bədən necə ki qidaya, suya, dərmana ehtiyac duyursa, ruhun da iman, təqva, salih əməllərlə qidalanmağa möhtacdır. Ona görə də Allahın bizə olan mərhəmət və lütfündəndir ki, bizə ibadət mövsümləri bəxş etmiş, bu günlərdən istifadə etməyi, onları nəfsimizi təmizləmək və tərbiyə etmək üçün fürsətə çevirməyə çağırmışdır. Bu mübarək və fəzilətli günlərin biri də artıq sabah başlayır, Zilhiccə ayının ilk 10 günüdür. Mayın 28-dən başlayır. Mayın 28-i, 29-u, 30-u, 31-i, İyun ayının 1-i, 2-si, 3-ü, 4-ü, 5-i, yəni bu 9 gün, bayram gününə qədər əməlləri insan artırmalıdır. Bu günlərdə savablar qat-qat artır, bərəkətlər yağar, dualar qəbul olunar. Bu günlərin fəziləti Quran-ı Kərimdə və Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin sünnəsində açıq-aşkar gəlir, and olsun sübhə və 10 gecəyə. İbn Kəsir buyurur ki, burada məqsəd Zilhiccənin 10 günüdür. Başqa ayədə buyurur Allah Teala Quran-ı Kərimdə Həcc surəsi 28-ci ayədə məlum günlərdə Allahın adını zikr etsinlər. İbn Abbas buyurur ki, məlum günlər, yəni Zilhiccənin ilk 10 günü. Bu günlərdə, yəni Zilhiccə ayının ilk 10 günündə görülən salih əməllər savabı qat-qat artır, istər kişi olsun, istər böyük olsun. Baxın, İbn Abbasdan gələn hədisdə Peyğəmbərimiz sallallahu aleyhi və səlləm Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurur ki, bu günlərdə edilən əməllərdən daha fəzilətli başqa günlər yoxdur. Sahabilər soruşdular, ey Allah Resulü, cihaddan da üstündürmü? Bəli, cihaddan da üstündür buydu Peyğəmbərimiz. Yalnız o kimsə istisnadır ki, canı və malı ilə yola çıxar, cihada gedər və onlardan heç birilə geri qayıtmaz. Yəni, bu günlərin fəzilətini daha yaxşı dərk etmək istəyən kəs Peyğəmbərimizin cihad barədə dediklərini düşünsün. La ilahe illallah. Buraya gələn rivayətdə bir nəfər
Peyğəmbərimiz sallallahu aleyhi və səlləm yanına gəlib, ey Allah Resulü, mənə cihada bərabər bir əməl göstər. Peyğəmbərimiz cavab edir, elə bir əməl tapa bilmirəm. Sonra soruşdu. Baxın, Peyğəmbərimiz ona yol göstərdi. Cihada çıxan bir adamın yoxluğunda o gedib. Sən daim məsciddə qalaraq namaz qılıb. Baxın, oruç tutub. Davam edə bilərsənmi? Yəni daimi qalmaq məsciddə və daimi oruç tutmaq, iftar etmədən edə bilərsənmi? Dedi ki, bunu kim bacar ey Allah Resulü? Baxın, Peyğəmbərimiz sallallahu aleyhi ve sellem bu qədər yüksək dərəcəsi olan cihadı belə misal gətirə bildirir ki, Zilhiccənin bu 10 gündə edilən ibadətlər ondan belə üstündür. Subhanallah. İstər zikr olsun, istər 2 rükət namaz olsun, istər dua olsun. Ona görə də bir müsəlman bu mübarək günləri fürsət bilməli və fərz ibadətlərindən sonra nafilə ibadətlərlə Allaha yaxınlaşmağa çalışmalıdır. Məsələn, namaz qılmaq, oruç tutmaq, Quran oxumaq, sədəqə vermək. Çünki bütün əməllər Allahın razılığını qazanmaq və onun dərgahında savab və mükafata nail olmaq üçün bir vasitədir. İnsan verdiyi, əta etdiyi, başqasına yaxşı etdiyi qədər Allah qatında ucalar. Və xüsusən bu günlərdə, baxın bu günlərdə, Allah da buyurur Quran-ı Kərimdə, kim o kəs ki Allaha gözəl bir borc versin, yəni sədəqə versin, Allah da onu qat-qat artırsın və ona böyük mükafat versin Hədid surəsində. Allah da özünə borc adlandırır kiməsi əl tutmağı. Və düşünün ki, o borc adlandırılan sədəqəni əgər sən Zilhiccə ayında edirsənsə, ilk 10 gündə, onun savabını Allahdan başqa heç kimsə bilməz. Allah təala hər bir edilən savabı ondan 700-ə qədər artırır, daha çox artırır. Amma Zilhiccənin 10 günündə isə onun savabını nə qədər artırır, Allahdan başqa heç kimsə onu bilmir. Ona görə bu mübarək günlərdə valideynlərə yaxşılıq, qohumlarla əlaqələrini möhkəmlətmək, insanlar arasında islah eləmək, insanlar arasında gözəl sözlər yaymaq, pis əməldən çəkinmək. Baxın, bu günlərdə edilən əməllər o qədər də Allah dərgahında böyüdür günahı. Çünki nəyə görə? Haram aydayıq Zilhiccə ayı. Haram ayında nə deməkdir haram ayı? Yəni altı bu ayda günahların şiddəti, cəzası böyüdür Allah dərgahında. Ona görə də əksinə daha çox yaxşı əməllər etməliyik. Həmçinin, çünki bu əməllər insanı saflaşdırır, insanın həyatına, ailəsinə nur gətirir. Müsəlman Zilhiccənin 10 günündə bol-bol dua, Allahdan istə, belə bərəkətli günlərə dualar qəbuldur. Həmçinin zikir, ən çox edilən zikirlər nədir? Allahu Ekber, Allahu Ekber, La ilahe illallah, Allahu Ekber, və lilləhilhəmd. Buyurur Peyğəmbərimiz bu günlərdə çoxaldır. Nəyi? Təsbih, Subhanallah, Elhamdülillah, La ilahe illallah, Allahu Ekber. Bu günlərin xüsusi zikirləri. Çünki Allahı əzəmətləşdirmək lazımdır. Uca Allah hər şeydən ucadır. Həccə gedənlər nə dua edirlər? Ləbbeyk Allahumma ləbbeyk. Ey Allahım, sənin çağırışına gəlmişik. Ləbbeyk lə şərikə ləkə ləbbeyk. Sən təksən, sənin şərikin yoxdur. İnnəl həmdə və ni'mətə. Həmd sənədir, nemətlər səndəndir. Ləkə vəl mulk. Mülk sənindir. Lə şərikə lək. Sənin şərikin yoxdur. Həcdə olmayanlar nəyə çoxaldırlar? Subhanallah, Elhamdülillah, La ilahe illallah, Allahu Ekber. Həm Allahı əzəmətləşdirməkdir, həm də duaların qəbul üçün bu 4 zikir çox önəmlidir. Kim duaların qəbul olmanı istəyirsə, bu 4 zikri dilindən düşürməsin. Həyatı boyunca, xüsusən bu günlərdə. Baxın, nə deyir? İbn Ömərdən gələn rivayətdə Peyğəmbərimiz sallallahu aleyhi ve sellem buyurur, Allah qatında bu 10 gündən daha fəzilətli, La ilahe illallah, gün yoxdur. Və bu günlərdə görülən əməllərdən daha sevimli heç bir əməl yoxdur. Həm əzəmətlidir, həm də sevimlidir. Ona görə bu günlərdə La ilahe illallah, Allahu Ekber, Elhamdülillah zikirlərini deyir, çoxaldır. İmam Əhməd rivayət edir. Baxın, deyir ki, Buxari rivayətində İbn Ömər, Əbu Hureyra bu o günlərə bazara çıxar.
Orada təkbir gətirərlər. Niyə? Bazar əhli unudur. Ticarət. Bəzən yalan danışır, bəzən yalandan and içir, zikri unudur. Onlara xatırladardılar ki, Zilhiccədir, günah olmaz. Əksinə, zikirləri artırın. Onların təkbirini eşidən insanlar da onlara qoşular, təkbir gətirərdilər. La ilahe illallah. Nəyə görə bəzən səsi yüksəltmək olar zikirdə? Başqa insanları təşviq eləmək üçün. Baxın, bu günlərdə elm öyrən. Zikr eylə, yol gedərkən, elm məhsinə iştirak eylə, hər yaxşı əməl nə bilirsənsə ondan yapış. Subhanallah. Nə deyir? Əbu Hüreyrədən gələn hədisdə Peyğəmbərimiz sallallahu əleyhi və səlləm şübhəsiz ki, Allahın yollar üzərində dolaşan mələkləri vardır. Onlar Allahı zikr edən insanları axtarırlar. Elə bir dəstə insanın Allahı zikr etdiyini görsələr, bir-birinə səslənərlər. Gəlin, axtardığınız budur. Zikir nədir? Məsciddə oturmuşsan, zikr edirsən və ya elm məclisinə iştirak edirsən. Gəlin, axtardığınız budur və onların qanadları ilə əhatə alırlar ta 7-ci səmaya qədər. Və Allah buyurar, hər şey yaxşı bildiyi halda mələklərinə. Qulum nə deyir? Deyirlər, qulun səni təsbih edir. Yəni, Subhanallah. Təkbir edir. Allahu Ekber. Elhamdülillah deyir. Allah buyurar, məni görüblərmi? Mələklər deyər, xeyr. And olsun ki, səni görməyiblər. Allah buyurar, bəs məni görsəydilər necə olardı? Əgər səni görsəydilər, daha çox ibadət edər, daha çox səni uca tutardılar. Allah buyurur, bəs nə istəyirlər? Mələklər deyər, səndən cənnəti istəyirlər. Allah da buyurar, cənnəti görüblərmi? Onlar deyərlər, xeyr, onlar cənnəti görməyiblər. Allah buyurar, bəs görsəydilər halları necə olardı? Onlar deyərlər, əgər görsəydilər, onda daha çox cənnət üçün can atar, daha çox istəyər, daha çox arzulayardılar. Və Allah buyurur, nədən qorxurlar? Mələklər deyər, cəhənnəmdən qorxurlar. Allah buyurar, cəhənnəmi görüblərmi? Onlar deyərlər, xeyr, and olsun ki, görməyiblər. Allah buyurur, bəs görsəydilər hallar necə olardı? Mələklər deyər, əgər görsəydilər, ondan daha çox qaçar, daha çox qorxardılar. Və Allah təala buyurar ki, sizi şahid tuturam ki, mən onları bağışladım. La ilahe illallah. Subhanallah. Yəni, baxın, Allah zikr edənlər hansı dərəcəyə sahib olur Allah dərgahında? Ona görə də bugün bir çox insan görürsən ki, indiyə qədər səhvlərin olub, əxlaqa zid, pis, imanın zəifliyib, sərt olmuşsan və s. Ona görə də insan bu günlərdə öz nəfsini cirovlamalıdır. Tövbə ilə, salih əməllərlə, imanını təmizlə və xüsusilə Zilhiccənin bu mübarək günündə. Çünki bu gündə görülən əməllər ən qiymətli, ən gözəl insan həyatında nədir? Əməllərdir. Çünki salih əməlin savabı, bərəkəti, fəziləti, təsiri həm dünya, həm də axirətə insana çatar. Bu əməllər insanın xoşbəxtliyini və rahatlığını artırar. Allah buyurur, hər kim mömin olaraq yaxşı əməl işləyərsə, istər kişi olsun, istər qadın, biz ona gözəl bir həyat yaşadılacaq. Və etdiklərin ən yaxşısına görə mükafat verəcək Allah bu Nəhl surəsində. Nə qədər salih əməllər işlənsə, təhlükəsiz olacaqsan. Bərəkət səni bürüyəcək, ailəni bürüyəcək, evladlarını bürüyəcək. Allah sizdən iman gətirənlərə və salih əməl edənlərə vəd etmişdir ki, onları yer üzərində bərqərar edəcək. Necə ki, əvvəlləri yerləşdirmişdi. Düşünün. Ona görə salih əməllə bərəkət nazil olar. Təhlükəsizlik gələr. Qəriblər rahat olar. Günahlar bağışlanar. Dərəcələr ucalar. Həqiqətən iman gətirənlər, salih əməl edənlər, namaz qılanlar, zəkat verənlər, onların Rəbbi yanında mükafatları vardır. Onlara nə qorxu vardır, nə də kədər. Əl-Bəqərə surəsi. Ona görə bu mübarək günlərdə insan özünü islah eləməlidir. Qurtuluşa və Allahın razına aparan bütün əməllərə yönəlməlidir. Subhanallah. Ona görə eyni zamanda salih əməlin çətinliklərin aradan qalxmasında, baxın, bəlanın və fitnələrin dəf olunmasında, qəm-kədərin yüngülləşməsində, qəriblərin genişlənməsində böyük təsiri var. Axı biz müsəlmanların dərdi, kədəri nə qədər çoxdur. Sıxıntılarımız var, kədərimiz var. Elə isə fürsətdir. Başınıza gələn hər bir müsibət əllərinizin qazandığı
günahlar səbəbindəndir. Amma Allah bir çoxu neynir? Bağışlayır şu Şura surəsi. Quruda və dənizdə fəsad insanların əllərinin qazandıqları günahlardan baş verdi. Bu da onların etdiklərinin bir qismini onlara daddırmaq üçündür ki, bəlkə haqqa dönələr. Subhanallah. Rum surəsi. Ona görə bu vəziyyətdən çıxmaq üçün salih əməllərə sarılmaqdan başqa yol yoxdur. Namaz, oruc, Quran, zikir, sədəqə, yaxşılıq, insanlara fayda vermək, pis əməllərdən çəkindirmək. Subhanallah. Baxın, bu mənada Rasulullah s.a.v. nə buyurur? Hər bir bəndə qəm və kədərə düşüb bu duanı oxuyarsa, Allah, mən sənin qulunam, qulunun oğluyam, qulun oğlun qadının oğluyam. Allahım, qədərim sənin əlindədir. Mənim haqqımdakı hökmün keçərlidir. Mənə yazdığın hökm ədalətlidir. Sənin kitabında endirdiyin, özünü adlandırdığın, elçilərindən birinə öyrətdiyin və ya öz yanında qeyb aləmdə saxlayaraq hər bir adınla səndən istəyirəm. Quran-ı Kərimi qəlbimin baharı, sinəmin nuru, hüznümün dərmanı və qəmmin aradan qalxması eylə. Subhanallah. Ona görə nə deyir? Bilin, agah olun, qəlblər yalnız Allahın zikri ilə rahatlıq tapar surəsi. Yəni, qurtuluş, rahatlıq, qəlbin dinçliyi, dünya axirət səadəti salih əməllərdədir. Başqa şeydə axtarmayındır. Subhanallah. Ona görə də bu günlərdə insan artırmalıdır. Zikir, dua, ibadət. Əgər bir insan xuşu içində bir qəlb, Allahı daim zikredən bir dil və itayətə yönəlmiş bədən üzvləri, bütün bunlar bir insanın, sahibinin dünyadakı çətinlik və sıxıntılardan çıxmağa kifayətdir. Allah buyurur Quran-ı Kərimdə. Zinnun, Yunus əleyhissalam, qəzəblə çıxıb getmişdi və bizim onu sıxıntıya salmayacağımızı düşündü. Zülmətlərin içində nida edərək dedi, səndən başqa ibadətə haqq məbud yoxdur, sən paksən, müqəddəssən, mən özümə zülm edənlərdən oldum. Biz də onun duasını qəbul etdik, onu qəmdən xilas etdik. Biz iman gətirənləri belə xilas edərik. Baxın, nə də altı başqa ayədə, əgər o Allah çox zikirlənlərdən olmasaydı, qiyamət gününə qədər balığın qanında qalardı. Yunus Səleymanın sıxıntısını yaradan qalxdı, çünki xoş anında Allah çox zikr edir. La ilahe illallah. Ona görə də la ilahə illə əntə subhanək, inni kuntu minəz zalimin. Başqa bir ayədən buyurur Allah təala, ey Peyğəmbər, sən onların arasında olduğu müddətdə Allah onlara əzab verməz və onlar bağışlanma dilədikləri müddətdə də Allah onlara əzab verməz. Rəsulullah olduğu zaman Allah bəla indirməzdi sahabələrə. Peyğəmbərimiz yoxdur. Nə qaldı? Nə deyir Əbu Musa Əşəri? Bizim iki dənə əminamanlığımız var idi. Birinci Rəsulullah o dünyasını dəyişdi. İkinci nədir? İstiğfar. O qiyamət gününə qədərdir. Subhanallah. Yəni insan qəlbən bu günlərdə zikir, ibadət, dua, tövbə nə qədər artırarsa Allah onu sıxıntılardan xilas edər. Ancaq çarə Allahdadır. La ilahe illallah. Qurtuluş nədədir? Zikirdə. Ona görə bu günlərdə zülm görən şəxs salih əməlləri, Rəbbin ona ixlası, yalvarış və duası ilə Allahın mərhəmətinə sığınıb çətinlərdən çıxar, zülm ondan qalxar. 3 dua vardır ki, şübhəsiz qəbul olunur. Məzlumun duası, səfərdə olanın duası və valideynin övladına etdiyi dua. Bu Zilhicə ayında 10 günlərdə valideynlər nə qədər bacarsa evladlarınıza dua edin. Bəlkə bu günlərdə evladlarınız xoşbəxt olacaq sizin dualarınızla. Həmçinin bu günlərdə zülmdən çəkinməlidir insan. Bu günlərdə zülm daha şiddətli Allah dərgahında. Zülm görəndir, duasından çəkin məzlumun. Çünki onunla Allah arasında heç bir pərdə yoxdur. Və xüsusən zülm edərsən, bu günlərdə sənə dua edər. Əzəmətli günlərdə. Çünki bu günlərin sonunda nə gəlir? Arafa günü gəlir. Arafa günü nədir? Bayramdan əvvəlki gün, yəni iyunun 5-i. Sonra gəlir bayram günü. Düşünün, hansı əzəmətli günlərə doğru gedirik sabahdan?
Nəyə görə ibadətlə gedirsən? İbadət, dua, zikir, oruc. Çünki Arafa günü gəlir. Arafa günü Allah Taala'nın ən çox qullarını cəhənnəmdən azad etdiyi gündür. Arafa günü orucu 2 ilin günahları üçün kəffarədir. Keçən il, bir də önümüzdəki gələn il üçün. Və üstəlik Allah Teala ən çox qullarını azad etdiyi gündür Arafa günü. Bəlkə bu Arafa günü cənnət əhli olacaqsan. İndiyə qədər olmamışdın. Salihlər bütün dualarını həyatlarında oxusan deyil, bütün dualarını Arafa gününə saxlayardılar. Nəyə görə? Çünki Arafa günü nə edirəmsə, gələn Arafaya qədər bütün istəklərimi Allah mənə verir. Arafa günü təkcə həc meydanında olanlar üçün deyil, bütün dünya üçün də İbn Teymiyyə buyurur. Çünki başqa möminlərin də haqqı var. Arafa meydanında duranlar Arafada, həcdə olmayanlar isə orucla o günü keçirirlər ki, çünki nəyə görə? Oruc Allah üçün ən sevimli əməldir və sonunda nədir? Günahların bağışlanması və duaların qəbul olunması. Çünki Arafa günü dualar qəbuldur, üstəlik sən oruclu halda Arafadasan, Arafa günündəsən. Ona görə də, baxın nə deyir? Zülm görənin, məzlumun duası dərhal Allah dərgahına qalxar və qəbul olunan, ona görə zülmdən çəkinmək Allah'a təvəkkül etmə hər bir möminin vəzifəsidir. Baxın, nə deyir salihlərdən birisi? Küfədə bir kişinin bazarda ucadan fəryad etdiyini gördüm. Deyir, diqqət, məni görən heç kimə zülm etməsin. La ilahe illallah. Adamın əlləri tam iflic vəziyyətində idi, əlləri. Soruşdular, sənə nə olub ey kişi? Dedi, gecə və vaxtı bir məzlumun duası. Dedi, necə yəni? Dedi, bir kasıba zülm etdim. Malını zorla əlindən aldım. 3 gün keçməmiş bədənimə xəstəlik düşdü. Dərhal anladım ki, bu onun haqqına girdiyim üçündür. Axtardım, onu tapdım. Malını qaytarmaq və üzr istəmək üçün. Bir il axtardım, deyir. Amma həmin il ərzində iflic oldum. Ala bilmədi, alalı. Birdən kimə zülm edərsən, dünyasını dəyişib gedər. Heç vaxt ondan halalı ala bilməzsən. Nəhayət onu tapanda ayaqlarına qapanıb dedim. Sənə Allaha and verirəm. Mənə nə dua etmişdin? Dedi. Demişdim, ey dəyişməyən, ey göylərin və yerin qahharı olan Allah. Bu adam mənə zülm etdi, haqqımı aldı, öz gücünü mənə göstərdi. Sən də öz gücünü onda göstər. Ey əzəldən yaxşılıq edən Rəbbim. La ilahe illallah. Baxın. Nə dedi? Zülm edən. Allah and olsun, Allah sənin duanı qəbul etdi. Bədənimdə onun qüdrətinin izlərini görürsən. Məni bağışla, malını al. Və o da onu elədi, əff elədi. Və sonra nə dedi? Zülm etmə, güc sahibisənsə əgər. Zülmün sonu peşmanlıq olar, bəlkə də zərər. Sən rahat yatırsan, amma məzlum oyaq, dua edir sənə qarşı. Allah isə heç zaman yatmaz. La ilahe illallah. Subhanallah. Həmçinin bu günlərdə nədir? Namaz. Peyğəmbərimiz bir işdən narahat olduğunda nə deyərdi? Ey Bilal, qalx, namaza çağır, bizi onunla rahatlaşdır. Yəni namaz ən güclü təsirlərdən birisidir. Sıxıntının aradan qalxması. Xüsusən bu günlərdə çox al. Duha namazı, boş vaxtın var, istədiyin qədər müstəhəb namaz qıl. İstədiyin qədər müstəhəb namaz qıl. Həmçinin yaxşılıq eləmək, gizli sədəqə vermək, qohum əlaqələrini saxlamaq bu günlərdə, qohumları ziyarət eləmək, əlaqəni saxlamaq. Nə deyir? Yaxşılıq etmək pis aqibətdən qoruyar. Gizli verilən sədəqə Rəbbinin qəzəbini söndürər. Qohumlu əlaqə ömrü uzadar. Subhanallah. Sədəqə Rəbbinin qəzəbini söndürər və pis ölümdən qoruyar. Tirimizdə gələn rivayət. Düşünün. Baxın, nə deyir? Kim bir çətinlik içində olan insana asanlıq gətirərsə, Allah da ona dünya və axirətdə asanlıq verər. Yəni, bir insanın sıxıntısı var, sıxıntısını aradan qaldırırsan. Həmçinin, baxın, uşaqların gələcəyi, qorunması, ruzusi, rifahı, bir çox valideynlərin salih əməllərinin bərəkətlərindən irəli gəlir. Bunu bilirdiniz. Sən nə qədər salih əməllər artırırsansa, Allah Teala onun əvəzdən sənə evlatlarını qoruyur. Sənin evlatlarını nəyin ki qoruyur? Sənin evlatlarını salihlər deyərdi ki, namaz qılıram ki, evladım üçün. Nə demək? Deyən, Allah mənə evladımı daha da islah eləsin. Dua edirsən. Baxın, bunun dəlili nədir? Kəhf surəsi. Divan isə şəhərdə yaşayan 2 yetim oğlana məxsus idi.
Onun altında onlara ait bir xəzinə var idi. Musa ilə Xıdır hadisəsi. Ataları isə, diqqətli qulaq asın. Altı nədir Quran-ı Kərimdə? Və kən əbuhumə salihə. Ataları isə, yəni valideynlər isə salih bir şəxs idi. Rəbbin istədi ki, onlar həddi buluğa çatdıqda xəzinələrini çıxarsınlar. Bu Rəbbindən bir mərhəmət idi. Ataları salih insan olur, dünyasını dəyişir. Amma 2 dənə yetim evlad var. Divarın da altında xəzinə var. Divar uçsa, yıxılsa, xəzinə əlinə alacaqlar. Allah Taala o boyda onun atası salih insandır deyə Xızıra əmr edir ki, o divarı tik. La ilahe illallah. Xızır kim idi? Peyğəmbər. Peyğəmbəri o salih insanı evladlarına xidmətə göndərib Allah Taala. Allah üçün çətin bir şey yoxdur. Musa Aleyhisselam təəccüblənir. Sən onu niyə tikirsən deyir. Nə demiş ki, Xızır? Soruşma məndən. Sonra açıqlayır. Nə idi? Atalardır, salih idi deyir. Yetimdir deyir. O indi xəzinə çıxsa, əlindən alacaqlar. Qoy onlar boya başa çatandan sonra Allah o xəzinəni onlar üçün çıxarsın deyir. Yəni Allah uşaqların mirasına və gələcəyini atasının salihliyinə görə qoruduğunu göstərir. Ən böyük dəlil. Bugün salih əməl edərsən, bir ölümdür. Haqdır. Dünyadan köçüb gedərsən. Allah da sənin evlatlarını səndən də yaxşı qoruyar, səndən də yaxşı ruzu verər, səndən də yaxşı firavan yaşayar. Allah salih əməlləri unutmur. Ən böyük dəlil gətirir. Bu günlərdə çoxal. Salih əməllər bu deməkdir. Düşün ki, onun nəticəsini Allah sənin evladlarına verəcək. La ilahe illallah. Baxın, bu salih əməlin necə böyük və uzaq təsirə malik olduğunu sübut. Allah Teala buyurur Quran-ı Kərimdə. Atalar salih kimdir bilmirik. Yetim uşaqlar kimdir bilmir. Allah Teala bildirməyib. Amma kimə əmr edeyim? Xızır kimi Peyğəmbər əmr edir ki, o divarı tik. Yəni Allah Teala o uşaqları qorumaq üçün Xızıra əmr edib, vəhiy göndərib. Subhanallah. Niyə? Atalar da salih idi. Yəni valideynləri salih insan olur. Allah unutmadı olan yaxşılığı. Evlatlarını qorudu. Ən böyük dəlillərdən birisi. Ona görə də bu günlərdə sən nə qədər yaxşı əməl etsən, düşün ki, onların faydaları sənin evlatlarına gələcək. Nəticə, namaz, sədəqə, yaxşılıq, dua, qohumluq əlaqələri, bunların hamısı həm dünyada, həm də axirətdə insanın yolunu aydınlaşdırar, övladlarına və nəslinə bərəkət gətirər. Ona görə də Zilhicə ayının 10 mübarək gününü Allahın bizə buyurduğu salih əməllərlə keçirək. Bu günlərin fəzilət və bərəkətindən səmimi şəkildə faydalanaq. Allah günahlarımızı bağışlasın, evlərimizi örsün. Qoy onlar, bax, öz mənfəətlərini götürsünlər və məlum günlərdə Allahın adını zikr etsinlər. Zilhicənin ilk 10 günü. Baxın, nədir İmam Nəvavi Rahiməhullah? Bilmək lazımdır ki, bu 10 gündə zikri artırmaq müstəhəbdir. Xüsusilə Ərəfə günü digər günlərdən daha artıq zikr etməyə tövsiyə olunur. Sufyan Sovrin görmüş ki, Arafada diz çöküb ağlayır. Yanındakına deyir ki, nə düşünürsən insanlar haqqında? Kim düşünsə ki, Allah bunları bağışlamayacaq, o pis səndəndir. Allah bunları yığıb ki, bağışlamağa vurur. La ilahe illallah. Baxın, həmçinin Tabarda gələn rivayət, Allah Musaya vəhiyyə danışdığı gün, Allah'tan eynələ Musaya vəd elədi, 40 ilə, 40. Deyir ki, Zilhiccənin bu 10 günün son günü idi. Yəni, Musa Peyğəmbərin 40 günlük vədəsi sonunda elə Zilhiccənin ilk 10 günü idi Allahın danışdığı gün. Gör, Allah Teala onunla o görüşü hansı günə salıb? La ilahe illallah. Zilhiccənin ilk 10 günü. Allah buyurur, biz Musaya 30 gecəlik vəd verdik və onu 10 gecə ilə tamamladıq. Yəni 40 gün. Beləcə Rəbbinin vədəsi 40 gecə oldu. Baxın, nə deyil? Təfsirçilərdə gələn rivayətlərdə 10 gecə Zilhiccə ayının ilk 10 gecəsinin olduğu bildirilir. Təfsir Tabaridə gəlir. La ilahe illallah. Yəni Zilhiccə ayının ilk 10 günü Allah dərgahında ən fəzilətli günlərdəndir ki, bu günlərdə zikir, təkbir, yəni əlhəmdülillah, Allahu Ekber, Subhanallah, La ilahe illallah, namaz, sədəqə, bütün salih əməllər. Subhanallah, La ilahe illallah. Baxın, salihlər bu günlər necə keçirərdilər. Deyil, Səid ibn Cübeyr, məşhur tabinlərdən birisi. Deyil, Zilhiccənin 10 günü gələndə o qədər ibadət edərdi ki, çox zaman haldan düşərdi deyil. Haldan düşənə qədər.
Tükənənə qədər ibadət edəcəklər. Namaz, oruc, zikir, dua, Quran oxumaq. Baxın, nə deyər Səid ibn Cübeyr? Bu 10 gecədə çıraqlarınızı söndürməyin. Yəni, gecə də namaza qalxın. Tək gündüz deyil. Yəni, Ərafa günün sonra niyə? Çünki gəlirsən ən əzəmətli günə. Hətta deyək, Ərafa günü oruc üçün tutmaq istəyənlərə xidmətçilərinizi oyadın, sahur eləsinlər. Evlərinizdə də xidmətçilər qoy oruc tutsunlar o günü. Ona görə nə deyir? Salihlərdən birisi, salihlər 3 onluğu ucalaşdırardılar. Məhərrəm ayının ilk 10 günü, içərisində aşura var, oruç tutulan gün. Zilhiccənin ilk 10 günü, Ramazan ayının son 10 günü. Yəni, önəm verirdilər. Yəni, bu günlərə dəyər verirdilər. Əməllərin savab baxımından nə heç üstün olması, sədəqə, namaz, həmçinin burada bir incəlik var. Baxın, İbn Teymin buyurur ki, insanların çoxu Zilhiccə ayının ilk 10 gündən qafildirlər. Çoxları ibadətdən keçirmirlər. Ramazanda yaxşı maaş hər kəs, Ramazan hər kəs fəzilətini bilir. Amma çoxları bu günləri ibadətdən keçirmirlər. Ona görə bu günlərdə sədəqə, namaz, oruc, zikir nəyə görə üstündür? Çünki qəflət vaxtında insanların o günlərdə dəyər vermədiyi günlərdə səni ibadətə sərf etməyin hamısından üstün olursan. La ilahe illallah. İnsanların çox qəflətdə olduğu vaxtda qəflət vaxtında ibadət etmək digər vaxtlarda edilən ibadətin daha üstündür. Niyə? Buyurur Peyğəmbərimiz, fitnə və qarışıqlıq dövründə ibadət etmək mənə hicrət kimidir. Subhanallah. Peyğəmbərimiz buyurur sallallahu aleyhi ve sellem. Qəflət vaxtı, yəni insanların sünnədən uzaqlaşdığı vaxt, dinin zəif olduğu vaxt, insanlar önəm göstərmirlər, başlar dünyaya qarışıb, ancaq dünya fitnə, yəni biri çıxır Quranı inkar edir, biri çıxır hədis inkar edir, cəmaat sünnələri başa düşmür. O vaxtı deyil, ibadət mənə hicrət etmiş ki, savabı qazanır. Peyğəmbərimizin vaxtında ən böyük savab nə idi? Hicrət. Məkkədən, küfür diyarından Mədinəyə hicrət. Allah da hicrət etməyənə qınadır. Ancaq kimlər icazə verir? Üzr sahiblərinə. Düşünün, deyir ki, mənə hicrət etmiş kimidir, deyir. La ilahe illallah. Bilirsiniz nə deməkdir bunun savabı Allah dərgahında? Onun ki, bəzən deyir axı bəzilər ki, biz sahabələrin dövrünü yaşamadın, amma sən də elə bir dövrdə yaşayırsan ki, gör Allah təala səni hansı dərəcəyə yüksəlir, əgər ibadət etsə. Baxın, həmçinin nə deyir Peyğəmbərimiz sallallahu əleyhi və səlləm? Sahabələrə deyir ki, siz mənim aramdasınız, mən sizin yanınızdayam, rahatdır sizlərə. Ayə enir, Resulullah yanınızda, amma vaxt gələcək ki, o insanlar ki, fitnə, hərcməcli dövründə ibadət edəcəklər, onlara deyir, 50 şəhidin savabı yazılacaq. Dedilər ki, ya Resulallah, bizim şəhidlərimiz, yoxsa onlar dedi, sizin şəhidləriniz. 50 sahabə şəhid bilsiniz nə deməkdir? Bir sahabə şəhid bilsiniz nə deməkdir Allah dərgahında? Peyğəmbərimiz sallallahu əleyhi və səlləm buyurur ki, siz Uhud dağı böyüdə qızıl verirsəniz, Uhud dağı 88 kilometr deyirlər. Ya olsunlar 1 kilometr olsun düşün. Uhud dağı. Uhud dağı boyda deyil, qızıl sədəqə verirsəniz, sahabələrin yarım oğucu verdiyi arpanın savabını qazana bilməzsiniz. Amma vaxt gələcək ki, hərcməyici dövründə insanlar sünnədən uzaqlaşıb, sən dünyaya başları qarışıb, sən ibadətə keçsən, 50 sahabə şəhid savabı verir Allah təala sənə. Bunu təsəvvür etmək mümkün deyil bunun savabını. 50 sahabə özü şəhid. La ilahe illallah. Ona görə də bu günlərdə, baxın nə deyir Əs-Sənəani, zamanın fəziləti. Baxın, arada baş verən ibadət xeyir işlərin çoxluğuna görədir. Bu günlərdə edilən əməllərin savabı başqa vaxtda edilən əməllərdən daha çoxdur. Allah bu günlərdə qullarına olan lütfü və bağışlaması da digərlərindən üstündür. La ilahe illallah. Ona görə də, yəni istəmirsən sahabələrin savabını qazanasan və özdə 50 sahabənin savabı, la ilahe illallah. Ona görə də mümin Allahın bu çağırışına cavab verməlidir. Allahın bağışlamasına və razılığına yetişməyə tələsməlidir. Çünki Allah bizləri cənnətə dəvət edir.
Bu dəvəti de qəbul edək. Bu dünya fanidir. Nə qədər yaşayacaq ki? Dünyanın aldadıcı gözəlliyinə və zövqünə aldanmayaq. Çünki həyat çox qısadır. Ölüm isə gözləmədiyimiz anda gələcək. Bəlkə bu son 10 gün, həyatında son 10 gün olacaq bəlkə də. Bəlkə gələn zilhiccəyə yetişməyəcək. Bilin ki, bütün yaxşılıq və sonsuz xoşbəxtlik cənnətdədir. Ona görə çalışmalı ki, ora çataq. Eyni zamanda unutmayaq ki, bütün pisliklər də cəhənnəmdədir. Ona görə oradan da uzaqlaşmaya çalışmalıyıq. Fürsətdir bu zilhiccə. Peyğəmbərimiz sallallahu aleyhi ve sellem buyurur ki, əgər bir o cəhənnəm əhlinin yeməyindən bir damla nədir ki, bir damla bu dünyaya düşsəydi, şərqdən qərbə qədərdir, bütün insanların həyatını məhv edərdi, onun pis qoxusu. Hansı ki, o cəhənnəm əhlinin daimi yeməyidir. La ilahe illallah. Ona görə də bizim canımız çox sevir də bu deistlər. Saf olur. Ona görə dünya müvəqqəti deyib bir süfrəyə bənzəyir. Həm yaxşılar, həm də pislər oradan yiyir. Ancaq axirət daimidir və ora gedəcəyimizdən heç kim qaça bilməz. Hamısı o qəbir dünyasına getməlidir. La ilahe illallah. Bu dünya bizi aldatmasın. Çünki dünya sınaq yeridir. Burada rahatlıqdan çox çətinlik və kədər var. Peyğəmbərimiz buyur ki, əgər bir məsciddə 100 min insan olsaydı, cəhənnəm əhlindən bir nəfər nəfəs alsaydı, hamısını yandırıb yaxarırdı. Hələ bunun nəfəsidir bu. Kim inanmır? Tələsməyin. Qaranlıq qəbrə geyəcəksin. Tələsiz. Buyurur Peyğəmbərimiz sallallahu aleyhi ve sellem, mənim bu dünya əlaqəm isti yay günlərində bir ağacın kölgəsində bir az oturub sonra yoluna davam edən adam kimidir. Yəni bu dünya qısa bir dayanacaqdır. Əsl həyat axirə həyatıdır. Kaş ki bunu anlayardılar. Ənkəbut surəsinin 6-da buyurur. Yəni həqiqi həyat nədir? Axirət. Qısa dünya müvəqqətidir. Əsl həyat isə axirət. Yəni ya əbədi cənnət, ya da əbədi cəhənnəm. O gün Rabbi irci'uni la'alli a'malu salihan fima tarak. Ey Rəbbim məni geri qaytar, yaxşı əməllər edeyim. Bitdi. Qəbir axirət yolculuğunun ilk dayanacağıdır. Orası ya cənnət bağlarından bir bağ, ya da cəhənnəm çuxurlarından bir çuxurdur. La ilahe illallah. Ona görə də əgər pis əməl sahibi isə onun qəbir həyatı dar və qorxunc bir çuxura çevirirlər. Orada nə dostu olar, nə də yardımı. Onun yorğanı və döşəyi cəhənnəm ateşi olacaq. Dünyada fəxr etdiyi şan şöhrəti, gecə gündüz çalışıb əldə etdiyi var dövləti ona heç bir fayda verilməz. Qəbir o qədər daralar ki, qabrıqaları bir-birinə girər. Ona cəhənnəmdən bir qapı açılar və oranın ateşi, istisi, dəhşəti ona gəlməyə başlar. Günah əməlləri isə pis sifətli, qorxunc görünüşlü və çox pis qoxulu bir adam şəklində ona göstərirlər. Əgər yaxşı əməl sahibi isə onun qəbri geniş, nur və sevinç dolu bir cənnət bağçasına çevirilər. Ona cənnətə açılan bir qapı açılar və xeyir əməlləri gözəl üzlü, təmiz geyimli bir adam şəklində qarşısına çıxar. La ilahe illallah. Ona görə nədir? Ənəs ibn Məlik, Peyğəmbərimiz sallallahu əleyhi və səlləm daimi sahabilər nə ilə qorxuzardı, çəkindirərdi? Qəbr əzabı ilə. Ona görə də bugün önümüzdə əzəmətli bir fürsət var. Sabahdan Zilhiccə ayı nədir? Başlayır. Zilhiccə ayında bütün günü, yəni 9 günü hamısını bayram gününə qədər hamısını da oruç tutmaq olar. 9 günü ardacıl. Tirmizdə gələn rivayət var. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm tutub. Və yaxud da birinci, dördüncü gün tuta bilərsən. Və yaxud da gün aşırı tuta bilərsən. Və yaxud da ancaq Arafa günü tuta bilərsən imkanına görə. Arafa günü nə zamandır? İyun ayının 5-i. Yəni Arafa günü yadda saxlı bayramdan əvvəlki gün. Zilhiccənin 9-u Arafadır. Yəni iyun ayının 5-inə düşür. 2 ilin günahlar üçün nədir? Kəffarə. Yəni tək o günü tuta bilərsən. O da yenə vacib deyil. Müstəhəbdir. Nəyə görə oruc yaxşıdır? Həccə getməyənə orucdan keçirirlər. Çünki Arafa günü azlaşırlar. Və üstəlik, oruc ən sevimli əməllərdən birisidir. Duaların qəbul olunması üçün. Və yaxud da kimin qəzası varsa soruşurlar. Qəzamı deyə o günləri tuta bilərəmmi? Bəli, çox gözəl olar.
qəzan varsa, elə qəzandan da xilas ol. Həmən günləri qəzanı tut, qəza niyyəti ilə. Həm qəzanı tutursan, həm də ki, ibadətlə keçirmiş sayılırsan, orucla keçirmiş sayılırsan. Və ya kimisə deyir, mənim niyyət orucum var, tuta bilərəm, tuta bilərsən. Kimisə kəffarəsi var, tuta bilərsən. Yəni, və yaxud da qəzan yoxdur, müstəhəb oruc. Nə niyyət edirəm? Müstəhəb oruc. Zilhicə ayını orucla keçirəm ilk günlərini. Yəni, niyyət qəlbdə olur, dillə deməyə ehtiyac yoxdur. Sahura durmaq vacib deyil, soruşurlar ki, sahura mütləq durmalıyıq. Xeyr, sahura durmaq Ramazanda belə vacib deyil. Müstəhəb orucu niyə vacib olsun? Sahura durmaq sadəcə nədir? Bərəkətdir. İnnallahu və mələkədə yusalluna aləl mutəsəhhirin. Allah mələkləri sahura qalxalanlara xeyir dua edərlər. Həmçin sahur yeməyi yeyən üçün oruc nədir? Rahat keçər. Qəzan var, niyyət elə ki, qəza orucu tuturam. Gecədən niyyət elə ki, qəza orucunu tutacam. Sahura qalxsan da, qalxmasan da nədir? Tuta bilərsən. Yəni, bu gibi bir fürsətdir. Rəbbimizə həmd olsun. İnsan bacardığı qədər bundan imkanı olanlar, baxın, sədəqə verin. Çünki bugün də verilən sədəqələrin il ərzində heç bir sədəqə o qədər ola bilməz. Hətta bu ilk gündə verilən sədəqə Ramazanın gündüzlərinə verən sədəqədən də üstündür. La ilahe illallah. Düşünün nə deməkdir Allah dərgahında. O ilk 10 gün. Çünki onun içərisində bayram gündə var və Arafa gündə var. Yəni bir fürsətdir cənnəti qazanmaq üçün. Ona görə də bacardığın qədər nəfsini cilovla bu günlərdə. Allahın yoluna qayıt, dua, zikir, ibadət. Ən çox nədir? Subhanallah, vəlhamdülillah, və la ilahe illallah, vallahu ekber. Və yaxud da ki, Subhanallah, vəlhamdülillah, və la ilahe illallah, vallahu ekber, Allahu ekber, Allahu ekber, la ilahe illallah, Allahu ekber, Allahu ekber, və lillahil hamd. Bütün ibadətlər bu günlərdə nədir? Edilməlidir. Subhanallah. Ona görə də mömin üçün böyük bir fürsətdir. Əgər bu günlərdə həyatdasansa, demək Allah sana xeyir istəyib. Amma bu günə çatmayan nə qədər insanlar var. La ilahe illallah. Bəlkə də bugün Subhanallah kəlməsi bizə yüngül gəlir. Subhanallah kəlməsi. Nə deyir alimlər? Gün gələcək ki, insan deyəcək ki, qəbirdə, əməl dəftərində bir dənə zikir çox olardı. Subhanallah. 2 rükət namaz çox olardı. Peyğəmbərimiz s.ə.v bir gün qəbrin yanından keçir. Deyir, birisi bu qəbirdə yatan şu indi nədir? Deyir ki, onun üçün 2 rükət namaz sizin bütün dünyanızdan sevimlidir onun üçün. Bütün dünyadan 2 rükət namaz. Bütün dünyadan. Nəyə görə? Ahirət dünyasındasan, bitti. Öləndən sonra əməllər yoxdur. İnsana ölüm, həyat bir dəfə verilir. Daha qayıtmayacaqsan bu dünyaya. Ya əbədi cənnət, ya da əbədi cəhənnəm. Və ölüm də aniden gəldi, getdi. Subhanallah. İmkan verilməyəcək tövbə edim və yaxud da yaxşı əməllər edim. Bugün əgər hamımız möhlətdəyik. İnnallaha yumhilu və la yuhmilu. Allah möhlət verər, amma ihmal etməz, unutmaz. Əgər bugün tövbə edə bilirsə, deməli Allah bizə hələ möhlətdəyik. Möhlətini qaldırmayıb bizdən günahlarımıza görə. Amma o zaman ki möhlət vaxtı qalxanda bitti. Ahirət dünyasında yevməl, nə deyir Allah Teala? Yevaddul mucrimu, subhanallah, günahkar təmənni edəcək ki lev yeftedi min əzəbi yevmeydi, o günün əzabından xilas olardı. Neyi verərdi? Bəni, evlatları. Sonra və sahibəti və əxi, həyat yoldaşı, qardaşı. Və mən fil ərdə cəmiən sümmə yunci. Bütün insanları fəda etməyə hazırdır ki, bircə özü xilas olsun cəhənnəm əzabına. Cəhənnəm əzabı bu dünyada bizim düşündüyümüz kimi deyil. Bizə verilən vəsf bizi anlamağımız üçündür. Görün, bu dünyada insan ana, ata, evladına görə özünü atar ateşin önündə. Amma orada deyəcək ki, xeyr, mən özüm xilas olmalıyım. Səni tanımıram. Bütün insanları fəda edər. Qohumu, əqrabası, dostu, hər şey ki, bir dənə özü xilas olsun. Çünki nədir? Önündə cəhənnəm əzabı. Hansı ki, nədir o cəhənnəm əzabı? Yandırıb yaxır. Heç bir şeydi salamat bırakmırdı. La ilahe illallah. Kəllə innəhə ləza.
O deyir, şiddətli bir atəşdir. Nə oldu? Nə fayda verdi? Hiçbir şey. Bütün dünyadakı pisliklər, günahlar hamısı nədir? Unuduldu. Onsuz insan ölüm mələyi gələndə belə hər şey unudulur. Qaldı ki, hələ qəbir dünyası. Hələ nə qədər, baxın, Peyğəmbərimizin vaxtında dünyasını dəyişən sahabilər neçə əsrdə qalırlar? 1446 il. Yəni 14 əsr 46 ildir qəbir dünyasına gözləyirlər. Biz nə qədər gözləyəcək bilmirik. Bəs ondan əvvəl ölənlər Adəm Peyğəmbərin vaxtından, Nuh, İbrahim neçə əsrdir gözləyirlər? Allah aləm. Harada? Yerin altında. Allahın ədaləti ki, hamımız orada toplayır. Zəngin, kasıb, kafir, mömin. Hamımız ora gələcəksiniz. Başqa yeri yoxdur. Hamımızı yığır o yerin altında, o bərzaq dünyasında. Və onun genişliyini Allahdan başqa heç kimsə bilmir. Və ya onun necə qəbir çuxurudur. Mömin üçün ən son gördüyü göz həddinə qədər genişlənər. Orada tamamilə başqa bir dünyadır. Bu dünyaya bənzəməz. İnsan orada mələkləri görür. Ya əzab, ya rəhmət mələkləri. Öz əməlini görür. İnsan formasında gələcək, gözəldirsə. Orada tamamilə fərqlidir. Bəzilərin ki, o yerin altı, yerin üstündən bizdən daha yaxşı dolanıdır. Nəyə görə? Allah onun qəbrini genişləndirib, son gördüyü həddə qədər. Ora cənnət qoxusu gəlir, cənnətin nuru gəlir. Gör, necə bəzilərinin qəbri bəzək içərisində yanır. Dünyada şeylə saraylar yoxdur. Bəzilərinin isə cəhənnəm çuxuru. Peyğəmbərimiz sallallahu buyurur ki, əgər mənim gördüyümü görsəydiniz, çıxardınız deyir, səhralara deyir, ailələrinizdən də həzz almazdınız deyir, ağlayardınız əlinizi qaldırıb deyir. Və mən qəbri gördüm deyir, ondan daha qorxulu bir şey görmədim Peyğəmbərimiz sallallahu. Kimin üçün? Kafir üçün, günahkar üçün. Mömin üçün nədir? Cənnət bağçası. Ona görə də insan düşünməlidir ki, həyat qısadır. Nə istəyirsən elə. Nə istəyirsən elə. وَمَا تُقَدِّمُوا لِنْفُسِكُمْ Nə istəyirsən? Qarşısını alacaqsan. Ona görə bu böyük bir fürsətdir. Bağışlanmaq üçün, duaların qəbul üçün və ən əzəmətli günlərdir. Ona görə insan çoxlu dua etməlidir. Həmçinin dünyasını dəyişənlər üçün çoxlu dua etməliyik. Ya da saxlayaq ki, yərhamkallah, qəbirdə olanlar, valideynlərimiz, dostlarımız, yaxınlarımız bizim duamıza möhtacdır. Bəlkə bizim bu günlərə duamızla Allah onların qəbirlərini cənnət bağışlası eləyəcək. Onları bağışlayacaq. Valideynlər üçün. Allah təala bütün müsəlman bacı qardaşlarımızın günahlarını bağışlasın. Həyatda olanların və dünyasını dəyişənlərin günahlarını bağışlasın. Allah təala dünyasını dəyişən valideynlərimizin günahlarını bağışlasın, məkanlarını cənnət eyləsin. Allah təala övladlarımızı salih qullarını eyləsin. Övladı olmayanlara salih övladlar bəxş eyləsin. Allah təala bizlərə gözəl sonluq nəsib eyləsin. Allah təala Zilhiccənin ilk 10 gününü gözəl ibadətlə bol-bol savab qazanan qullarını eyləsin. Allah təala bizi, ailəmizi müvəffəq eyləsin. Allah təala bizlərə Rasulullah sallallahu əleyhi və səlləm bərabər Firdovs cənnətində bir yerdə olmağı nəsib eyləsin. Onun mübarək əllərindən Kövsər hovuzunun suyunu içənlərdən eyləsin. Allah təala bizlərə la ilahe kəlməsi ilə və gözəl sonluqla bu dünyadan köçməyi nəsib eyləsin. Allah təala günahlarımızı bağışlasın. Allah təala bu gözəl vətənimizi qorusun. Allah təala bu Zilhiccənin ilk 10 günlərini, bayram günlərini vətənimiz üçün, xalqımız üçün xeyli bərəkətli eləsin. Allah təala öz əzəmətli gücünü, qüdrətini düşmənlərimiz, havadarlar üzərində göstərsin. Allah təala ölkəmizə qarşı fitnə, fəsad edənləri öz fitnələrində, fəsadlarında həlak eyləsin. Allah təala əskərlərimizi qorusun. O balalarımız, övladlarımız ki, vətənimizi qoruyurlar, düşməndən, sərhədlərimizi qoruyurlar. Allah onları qorusun, güc qüvvət versin, sağ-salamat ailələrini qovuştursun. Vətənimizi qoruyarkən, torpaqlarımızı işğaldan azad edərkən, şəhid olunan şəhadətin qəbul eləsin, günahlarını bağışlasın, qəni-qəni rəhmət eyləsin, dərgahın ən uca məqama yetişdirsin. Allah təala bizlərə də şəhid olmağı və ya şəhidlik məqamına yetişməyi nəsib eyləsin. Allah təala ölkə rəhbərimizi qorusun, işlərə müvəffəq eyləsin, uzun ömürlər bəxş eyləsin. Allah təala dinimizi parçalayan, fitnə fəsad salıb insanları Rasulullah sallallahu əleyhi və səlləmin sünnətindən uzaqlaşdıran o zındığı, o kimi zındıqları məhv eyləsin. Quran-ı Kərimi öz hissəyinə uyğun izah edib insanları Qurandan uzaqlaşdıran, Rasulullah sallallahu əleyhi və səlləmin pak sünnəsindən uzaqlaşdıran o zındığı məhv eyləsin. Allah təala öz əzəmətli gücünü, qüdrətini o zındıq üzərində göstərsin. Amin.